Bugünkü dərsimiz təsərrüfatın sahə quruluşudur. Təsərrüfatın sahə quruluşu dedikdə, təsərrüfatın tərkibinə daxil olan müxtəlif sahələr nəzərdə tutulur. Hazırda iqtisadiyyat 4 sahəni əhatə edir, 4 sektordan ibarətdir. Birinci sektora faydalı qazıntıların hasilatı, kənd təsərrüfatı və meşə tədarükü daxildir. İkinci sektor emal edici sənaye sahələrini əhatə edir. Energetika, maşın qayırma, metallurgiya, kimya, yüngül yeyinti sənaye sahələri, eləcə də meşə sənayesi iqtisadiyyatın ikinci sektoruna daxildir. Üçüncü sektor xidmət sahələrini əhatə edir. Müxtəlif xidmət növləri var burada. Ticaret, nəqliyyat, turizm, rabitə, bank xidməti, səhiyyə, təhsil və digər sahələr misal çəkmələr. Dördüncü sektor isə son dövrlər formalaşan informasiya sahəsini əhatə edir. Qeyd etdiyimiz kimi birinci sektorda insanların təbiətdən əldə etdikləri sahələri əhatə edir. Bura faydalı qazıntı hasilatı, kənd təsərrüfatı və meşə tədarükü daxildir. Faydalı qazıntıların hasilatı xam mal mənbələrindən asılıdır. Yəni, hasilat dedikdə yerdən çıxarılan təbii ehtiyatlar nəzərdə tutulur ki, bunlar da onların yayıldığı yerlərdə olur. Məsələn, neft hasilatı, təbii qaz, daş, kömür, dəmir filizi və s. Bunların yerləşdiyi ərazilər isə bildiyimiz kimi geoloji quruluşdan asılıdır. Düzən əraziləri, çökmə suxurların yayıldığı yerlərdə neft, təbii qaz ehtiyatları, dağlıq ərazilərdə, kristalik suxur yayılan yerlərdə isə dəmir filizi, boksit, mis, qala ehtiyatlarına rast gəlinir. İqtisadiyyatın birinci sektoruna daxil olan kənd təsərrüfatı əsasən təbii şəraitdən asılıdır. Yəni, ərazinin dağlıq düzənli olması kənd təsərrüfatının bitkiçilik və yaxud da heyvandarlığın inkişaf etməsinə səbəb olur. Dağlıq ərazilərdə heyvandarlıq, düzən sahələrdə isə bitkiçilik olur. Lakin son dövrlərdə elm-texnika inkişaf etdiyi üçün kənd təsərrüfatının təbii şəraitdən asılılığı azalır. Yəni, parnik şəraitində istənilən ərazilərdə hazırki dövrdə bir sıra bitkiləri yetişdirmək mümkündür. Məsələn, İslandiya dövləti subarktik qurşaqda yerləşir. Orada geotermal enerji mənbələrindən istifadə edilməklə soyuq iqlim şəraiti olmasına baxmayaraq tərəvəz becərilir. Ağac tədarükü ilk növbədə oduncaq emalını əhatə edir. Bu sahə meşə ehtiyatları çox olan ərazilərdə, əsasən də ekvator və mülayim iqlim qurşaqlarında yerləşir. Meşə resurslarından istifadə istiqamətləri fərqlidir. İnkişaf etmiş ölkələr meşə materiallarından daha çox mebel, kağız istehsal edir. İnkişaf etməkdə olan ölkələrdə isə yanacaq məqsədi ilə oduncaq istehsal olunur və yaxud da oduncaq ixrac olunur. Məsələn, belə deyək, İtaliya, Almanya, Fransa kimi ölkələr, eləcə də Norveç, İsveç, Finlandiya, kağız istehsalı, mebel sənaye sahələrinə malikdir. Afrikanın zəif ölkələri, Kongo, Gabon isə meşə ehtiyatlarından sadəcə oduncaq hazırlayır və bunu xam mal şəklində inkişaf etmiş ölkələrə ixrac edir. İqtisadiyyatın ikinci sektoru əldə edilən təbii ehtiyatların emalıdır. Yəni, birinci sektorda hasilat, ikinci sektorda isə emal sahələrdir. Bunlara daxil də energetika, metallurgiya, maşın qayırma, kimya, eləcə də meşə sənayesi, mebel istehsalı və s. Bunları ayrıca olaraq baxaq. Birinci, energetika sənayesi. Energetika dedikdə yanacağın hasilatı elektrik enerji istehsalı, yəni istehlakçı çatdırılması nəzərdə tutulur. Energetika sənayesi iki hissədən ibarətdir. Yanacaq sənayesi, bir də elektroenergetika. Yanacaq sənayesinin tərkibinə daxil olanlar neft, təbii qaz, daş, kömür, yanar, şist, torfun yerin tərkindən çıxarılması və istehsalı. Elektroenergetika isə müxtəlif enerji mənbələrinə əhatə edir ki, bunları da iki qrupda birləşdirmək olar. Alternativ enerji mənbələri, bir də ənnəvi enerji mənbələri. Ənnəvi, yəni daha çox istifadə olunanlar, istilik stansiyaları, su elektrik stansiyaları və atom stansiyaları. Alternativ isə son dövrlər istifadə olunan, yəni az rast gəlinən təbii ehtiyatlar, daha doğrusu enerji mənbələri hesab olunur. Alternativ, yəni əvəzləyici enerji stansiyalarıdır. Bunlara günəş elektrik stansiyası qabarma çəkilməni misal çəkə bilərik. İl ərzində istehsal olunan enerjinin, istehlak olunan enerjiya olan nisbətinə yanacaq energetika balansı deyilir. Yəni, istehsal olunanın, istifadə olunanın nisbəti. Yanacaq növlərinin istilik vermək qabiliyyətini təyin edərkən,
Şərti yanacaq vahidindən istifadə olunur ki, burada 1 kilogram daş kömürün yanmasından əldə olunan 7000 kilokalori enerjiyə bərabərdir. Cədvəl üzrə nəzər salaq, bunları yadda saxlamaq tələb olunur, çünki tapşırıqlarda biz bu rəqəmlərdən istifadə edəcəyik. Neftin təbii, neftin əmsalı 1.5, təbii qazda 1.4 və burada siyahıda azalma arzılığı ilə gedir. Ən zəif istilik qabiliyyəti yanar şistə bərabərdir. 1 kilogram yanacağın yanma istiliyini təyin edərkən isə yuxarıdakı rəqəmlər 7000-ə vurulmaqla 1 kilogram şərti yanacağın yanma istiliyini təyin etmiş oluruq. Məsələn, 1,5-i 7000-ə vursa 10500 və yaxud da 0,3-ü 7000-ə vursa 2100-ə bərabərdir. Bu mövzuya aid sual tiplərinə baxaq. Müəssisələrdə illik, müəssisənin illik sərfiyyatı 80.000 ton neftdir. Nefti daş kömürlə əvəz etmək üçün nə qədər daş kömür tələb olunur? Yəni, belə tipli sualları həll etmək üçün ilk verilən əmsal birincin əmsalına vurulur, ikinciyə bölünür. Yəni, neftin əmsalı 1.5, təbii qazın, daş kömürün əmsalı isə 1-dir. 80.000-i 1,5-ə vurub 1-ə böləcək və yaxud da birbaşa 80.000-i 1,5-ə vursuq, 120.000 ədədi alınacaq. Yəni, bu o deməkdir ki, 80.000 ton neftin verdiyi istilik 120.000 ton daş kömürün verdiyi istiliyə bərabər olacaq. İkinci sual tipinə baxıq. Son illər qəbul imtihanında işlənmiş sual tipidir. Neftin 1 barelə görə qiyməti 100 manat olarsa, 42.000 kilokalori enerji əldə etmək üçün nə qədər pul vəsaiti tələb olunur? Şərti ancaq vahidi bildiyimiz kimi 1 kilogram kömürün yanmasından əldə olunan 7000 kaloridir. Əvvəlcə biz burada 42.000 kilokalori enerjinin neçə litr neft olmasını hesablayaq. 1 kilogram şərti yanacaq 7000 kilokalori isə 1,5 olacaq x. Buradan tapırıq ki, bu 10.500-ə bərabərdir. 1 litr neftin yanmasından əldə olunan enerji 10.500 kilokalori isə 42.000 kilokalori enerji istehsal üçün 4 litr neft tələb olunacaq. Barel ölçü vahididir. 1 barel 159 litrdir. 159 litr neft əgər 100 manata başa gəlirsə, 4 litr neft, yəni bizim məsələdə tapdığımız bu 4 litr neft də neçəyə başa gələcək? Doğru cavab olacaq 2,5 manat. İnkişaf etmiş ölkələrdə əlavə olaraq enerji mənbəyi kimi bioehtiyatlardan, peyin və bitki qalıqlarından da istifadə olunur. Metallurgiya sənayesi dedikdə filizlərin saflaşdırılması, hasilatı, əridilməsi, boru prokat istehsalı nəzərdə tutulur. Metallurgiya iki sahəyə bölünür. Qara metallurgiya, əlvan metallurgiya. Qara metallurgiya da dəmir filizin çıxarılması, saflaşdırılması, çuğun, polad, boru prokat istehsalını əhatə edir. Bu zaman kombinatlardan istifadə olunur. Kombinatın tərifi belədir. Bir məhsulun ardıcıl istehsal olunduğu müəssisə və yaxud da bir-birlə sıx əlaqəyə malik olan müəssisələr sisteminə kombinat deyilir. Çox zaman dəmir filiz kombinatları daş kömürü ocaqları yaxınlığında və yaxud da dəmir filizinə yaxın ərazilərdə yerləşdirilir ki, maye dəyəri ucuz başa gəlsin, əlavə nəqliyyat xərclərindən istifadə olunmasın. Metallurgiyanın ikinci sahəsi əlvan metallurgiyadır. Əlvan metallurgiyada əlvan metalların çıxarılması və istehsalını əhatə edir. Əlvan metallurgiya sahəsi iki hissəyə bölünür. Yüngül əlvan metalların istehsalı, ağır əlvan metalların istehsalı. Bunların bir-birindən fərqli xüsusiyyəti ondan ibarətdir ki, yüngül əlvan metallar adətən enerji mənbələri yaxınlığında istehsal olunur. Çünki çətin əriyən metallar sayılır bunlar. Həm də tərkibi zəngindir, 25-30%-ə qədər metal mövcuddur. Ağır əlvan metallarda isə filiz tərkibi zəif olduğuna görə, yəni kasıb olduğu üçün, onlar elə çıxarıldığı yerlərdə istehsal olunur. Yəni dağlıq ərazilərdə metal çıxarılır, həmin ərazilərdə də istehsal olunur. Çünki bunları daşımaq iqtisad baxımından sərfəli deyil. Məsələn, 1 ton dağdan torpaq çıxarırsa, bunun tərkibinin 0,5-3,5% metal olur, çox hissəsi isə tullantıdır. Əlvan metallar müxtəlif qruplara bölünür. Burada əsasən iki qrup ayrılır.
Əsas qruplar, digər qruplar. Əsas əlvan metallarda iki sahəyə ayrılır. Ağır əlvan metallar, yüngül əlvan metallar. Mis, qalay, qurğuçun, sink ağır əlvan metallara aiddir. Bunlar xammal mənbələrində istehsal olunur. Alüminium, magnezium, titan, gümüş və sair kimi elementlər isə yüngül əlvan metallara aiddir. Bunlar enerji mərkəzlərində istehsal olunur. Qiymətli metallara qızıl, gümüş, platin, çətin əriyənlərə volfram, molibden, nadir, yəni az tapılan metallara isə uran, germanium, radium və sair kimi elementləri misal çəkə bilərik ki, bunlar radioaktiv elementlər hesab olunur. Sxem üzrə qara və əlvan metal istehsalının mərhələlərinə baxaq. Qara metallurgiyada dəmir, manqan, xromdan istifadə olunur. İlkin mərhələ saflaşdırmadır. Bunlar çıxarıldıqdan sonra saflaşdırılır. Saflaşmadan sonra alınan məhsul konsentrat adlanır. Konsentrat əridilərək bundan müxtəlif məhsullar, prokat, boru istehsalı həyata keçirilir. Əlvan metallarda da iki cürdür, yəni ağır metallar, yüngül metallar. Bunlar da eynilə çıxarıldıqdan sonra saflaşdırma, konsentrat. Bu ardıcıllıqda biz burada məsələn alüminium istehsalına misal çəkə bilərik. İqtisadiyyatın ikinci sektoruna daxil olan digər bir sahə maşın qayırma sənayesidir. Maşın qayırma maşın, cihaz və digər mexanizmlərin hazırlandığı sahədir. Maşın qayırma bir neçə texnoloji mərhələdən ibarətdir ki, bunlara tökmə, presləmə, mexaniki emal və yığma aiddir. Maşın qayırma bir-birlə sıx əlaqədə olan bir sıra sahələri əhatə edir. Bunlara energetika, elektrotexnika, radioelektronika, cihaz qayırma, dəzgah qayırma və digər sahələri misal çəkə bilərik. İstehsal olunduğu məhsullara görə maşın qayırma 3 sahəyə bölünür. Ağır maşın qayırma, ümumi, dəqiq. Ağır maşın qayırma sahələrinə energetika, dağ mədən, yol tikinti və sənaye avadanlığı istehsalı, ümumi maşın qayırma sahələrinə nəqliyyat maşın qayırması, kənd təsərrüfat və dəzgah qayırma, dəqiq maşın qayırma isə elm tutumlu sahələri əhatə edir. Yəni bu məhsulların istehsalı üçün ixtisaslı kadrlar tələb olunur ki, bunlara elektrotexnika, cihaz qayırma, robot istehsalı, elektron hesablayıcı avadanlıqları misal çəkə bilərik. Dünya üzrə ümumi istehsal məhsul dəyərinə görə maşın qayırma birinci yeri təşkil edir. Son dövrlər maşın qayırmanın texnoloji tərkibi dəyişir. Metal tutumlu maşın qayırma sahələri azalır, elm tutumlu maşın qayırma sahələri isə artır. Bu da tələbatla əlaqədardır. Metallurgiya sənayesindən fərq olaraq maşın qayırma sənayesi kooperasiyaya məruz qalır. Kooperasiya bir məhsul istehsalı üçün bir neçə müəssisənin müştərək, yəni şərikli iştirakına deyilir. Maşın qayırma sənayesi çoxlu detallardan, hissələrdən ibarət olduğu üçün burada kooperasiyanın tətbiq olunması daha əlverişlidir. Məsələn, belə deyək, təyyarədə ən azı 1,2 milyon detal, avtomobildə 120 mindən çox detaldan istifadə olunur ki, bunları bir zavod daxilində yığmaq çətin məsələdir. Ona görə də bir məhsul istehsal üçün ayrı-ayrı zavodlar ixtisaslaşır. Həmin zavodlar istehsal etdiyi məhsulları yekun araya gətirən, bir araya gətirərək son məhsul istehsalına səbəb olur ki, buna da kooperasiya deyilir. Yəni kooperasiya birlik müəssisədir. Emal sənaye sahələrinin digər növlərindən kimya sənayesi misal çəkə bilərik. Müasir dövrdə bu sahənin rolu günü-gündən yüksəlir. Kimya sənayesinin başqa sahələrindən fərqli xüsusiyyətləri ondan ibarətdir ki, təbii məhsullara nisbətən ucuz baş gələn süni materiallar istehsal edir. Məsələn, dəmir kimi təbii əmlakı plastiklə əvəz edir. Dəri, rezin, sintetik, süni lif, plastik kütlə və s. istehsalına malikdir. Müxtəlif sahələrlə birləşib yeni sahələr yaradır ki, bunlara koks kimya, neft kimya, meşə kimyanı misal çəkə bilərik. Geniş və tükənməyən xammal bazasına malikdir. Kimya sənayesinin istifadə etdiyi xammallara neft qaz ehtiyatı, mədən kimya, yodlu sular, duz, əlvan metal tullantıları, meşə tullantıları və s. Misal çəkə bilərik, meşə tullantılarından kağız istehsal olunur. Başqa əlvan metal tullantılarından kalium gübrələri istehsal etmək mümkündür. Kimya sənayesi bir neçə sahəyə bölünür. Mədən, əsas kimya, üzvi sintez, polimer və məişət kimyası. Mədən kimyası dedikdə yer təkindən çıxarılan məhsulların istehsalı nəzərdə tutulur. Duz, kükürt, fosforit, apatit hasilatı buna aiddir. Əsas kimya turşu, duz qələbi, mineral gübrələrdir.
Bu sahə daha çox kənd təsərrüfat rayonlarında və tələbat rayonlarında yerləşdirilir. Üzvi sintez kimyası, plastik kütlə spirt, polimer kimyası süni məhsullardır. Bunlara sintetik və süni materiallar, kimyəvi lif aiddir. Bu sahə daha çox xam mal ocaqlarında yerləşir. Ən çox da neft-qaz ehtiyatı olan ərazilərdədir. Məişət kimyası isə məişətdə istifadə olunan məhsulları əhatə edir ki, bunlara əczaçılıq, məişət kimyası və ətriyyat kimyası daxildir. Emal sənaye sahəsinin digər növü meşe sənayesidir. Bu sahə iki hissəyə bölünür. Oduncaq tədarükü və yaxud da mexaniki emal, ağac emalı və yaxud da kimyəvi emal. Mexaniki emala ağac tədarükü, taxta şalban, fanyer, mebel vəsairə aiddir. Kimyəvi emal isə kağız, karton, skibidar, kanifol, spirt, boya vəsair məhsullarının istehsalına əhatə edir. Meşe sənayesi qarşılıqlı əlaqədə olan bir neçə sahədən ibarətdir və burada onların yerləşmə prinsipinə nəzər salaq. Oduncaq tədarükü əsasən ağacların qırılıb emal mərkəzinə çatdırılması prosesidir. Ən çox da xammal rayonlarında həyata keçirilir. Mexaniki emal dedikdə taxta şalban, standart quraşdırma evlər, fanyer, qapı, pəncərə kimi məhsulların istehsalı nəzərdə tutulur. Kimyəvi emala isə spirt, karton, kanifol, eləcə də süni lif, hidroliz məhsullarını misal çəkə bilərik. Selluloz kağız müəssisələri adətən istehsal zamanı çoxlu su və enerji tələb etdiyi üçün selluloz kağız müəssisələri su və enerji mənbələri yaxınlığında yerləşir. Selluloz istehsalı su, kağız istehsalı isə enerji tələb edir. Ağac tədarükü xammal rayonlarında, meşə sənayesi həm xammal, həm də nəqliyyat yollarına yaxın yerləşir. Çünki burada oduncağın daşınması üçün əlverişli nəqliyyat yolları da tələb olunur. Mebel sənayesi isə daha çox tələbat rayonlarına meyil edir. Çünki mebel daşımı çətin və bağbaş gəlir. İncə məhsul olduğuna görə daşınarkən zədələnir, sıradan çıxır. Buna görə də mebel müəssisələri, fabrikləri iri şəhərlərdə cəmləşir. Yüngül sənaye dedikdə İnsanların gündəlik tələbatını ödəyən xalq istehlak malları nəzərdə tutulur ki, bunlara ev əşyaları, parça, paltar, ayaqqabı, göndəri və s. məhsulları misal çəkə bilərik. Yüngül sənaye bir neçə sahədən ibarətdir. Bunlar daxildir. Toxuculuq, tikiş sənayesi, dəri, xəz, ayaqqabı sənayesi. Toxuculuğun növlərinə pambıq, kətan, yun, ipək, qeyri-toxuma məhsullar və xalçaçılıq sahələri aiddir. Tikiş sənayesi iki hissəyə bölünür. Tikiş məmulatları istehsalı və tikiş məmulatlarının təmiri. Və üçüncü sahədə də dəri xırdavat sənayesi, xəz və xəz məhsulları, ayaqqabını misal çəkə bilərik. Yüngül sənaye yuyucu, əyirici, boyayıcı, toxuculuq, tikiş, xəzdəri, göndəri, trikotaj kimi sahələri əhatə edir. Toxuculuğun hazırda ən qədim növü ipək parçadır. İpək parça daha çox şərq ölkələrində, Yaponiya, Çin kimi ölkələrdə inkişaf etmişdir. Qida sənayesi insanların qidaya olan tələbatının ödənməsində böyük rol oynayır və bir neçə sahədə cəmləşib. Bunlara çörək bişirmə, makaron, şirniyyat, un öğütmə, şərab, alkoqolsuz içkilər, ət məhsulları və başqalarını misal çəkə bilərik. Qida sənaye sahələri həm xammal yaxınlığında, həm də tələbat rayonlarında cəmləşib. İnsanların gündəlik istifadə etdiyi qidalar daha çox tələbat yaxınlığında yerləşir ki, bunlara çörək, makaron, şirniyyat, şərabçılıq, ət məhsulları, süd, pendir məmulatlarını misal çəkə bilərik ki, bunlar daha çox şəhər ətrafı ərazilərdə cəmləşib. Tez xarab olan məhsul istehsalı isə və yaxud da daşınması çətin olan məhsullar isə xammal rayonlarında cəmləşib. Konserv sənayesi, tütün məmulatları, şərabçılığın ilkin mərhələsi, bunları daha çox xammal rayonlarına meyil edən qida sənaye sahələri hesab olunur. İqtisadiyyatın üçüncü sektoru xidmət sahələrini əhatə edir. Xidmət sahələri müxtəlif növlərdən ibarətdir. Bunlara mənzil, kommunal, pərakəndə, ticarət, ictimai yaşayış, məişət xidməti, elm, təhsil, səhiyyə, maliyyə, bank xidməti, mülki hüquqi mühafizə və digər sahələri misal çəkə bilərik. Son illərdə dünyada iqtisadiyyatın üçüncü sektoru, yəni xidmət sahələrinin rolu getdikcə artır. Bu sahədə inkişaf etmiş ölkələrin payı çox, inkişaf etməkdə olan ölkələrin isə payı az olur.
ABŞ, Kanada, Yaponiya, İsrail, Avstraliya, Qərb Avropa ölkələrində təsərrüfat strukturunda xidmət sahələrində çalışanların payı 70%-ə qədər. Zəif ölkələrdə isə, məsələn, Nepal, Bangladeş, Efiopiya, Qvineya, Mozambik kimi ölkələrdə isə bu sahə 5-20% təşkil edir. Bu da daha çox tələbat sahələrlə bağlıdır. Çünki inkişaf etmiş ölkələrdə texnika, texnologiya yüksək olduğu üçün əl əməyindən az istifadə olunur. Bu səbəbdən də inkişaf etmiş ölkələrdə maddi istehsal sahələri və yaxud da sənaye kənd təsərrüfat sahələrində çalışanların sayı az olur, xidmət sahələrində isə çalışanların sayı çox olur. Hazırda dünyanın xüsusilə də inkişaf etmiş ölkələrində iqtisadiyyatın dördüncü sektorda formalaşır ki, bu da informasiya sahəsini əhatə edir. Məlumatların yığılması, təhlili, informasiya əsasında idarə etmə, elmi tədqiqat və onların tətbiq yollarını əhatə edir. İnformasiya sektoru dünyanın yüksək inkişaf etmiş, yüksək texnologiyaya malik ölkələrin üçün daha çox səciyyəvidir ki, bu sahədə Yaponiya, Amerika Birləşmiş Ştatları, Qərb Avropa ölkələrini misal çəkə bilərik.